Əziz izləyicilərimiz, bu gün biz sizə Xırdalan şəhəri Milyon Star məhəlləsində satışa çıxmış yeni bir 2 mərtəbə 6 qaraj həyət evi təqdim edirəm. Həyətinə maşın girir. Qarajını görürsünüz. Belə bir geniş həyəti var. Evin qarşısı açıqlıqdır. Qoşadaş tikilmiş evdir, kupçalıdır. Su qazışı, kanalizasiya var. Ümumilikdə 6 otaqdan ibarətdir. Birinci mərtəbədə belə bir geniş mətbəxi var. İkinci mərtəbədə iki otaq, mətbəx. Sanitar qovşağı. Geniş bir də bir zalı var. İkinci mərtəbədə iki otaq, bir mətbəx. Qonaq otağından balkona çıxışı var. Bir daha təkrar edirəm, kupçalıdır. Balkonudur, həyətinə baxır. Çox münasib qiymətə satışa çıxıb. Və qalxaq üçüncü mərtəbəyə. Üçüncü mərtəbədə 4 yataq otağımız var. Yataq otaqlarını sizə təqdim edirəm. Uşaq otağımız. Digər bir yataq otağı. Nisbətən böyük bir yataq otağı. Qiymət 105 min manatla satışa çıxıb. 2 mətbəx, 2 sanitar qovşağı, 6 otaqdan ibarət 3 mərtəbə kupçalı həyət evi. Xırdalan şəhəri Milyonçular məhəlləsində yerləşir. Ev haqqında dolğun ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunacaq. Zəng vurub məlumat ala bilərsiniz. Bugünə bu qədər. Sağ olun.